Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 4-cü mərtəbəsi mərtəbəsində ideal mərtəbə, ideal ev, gözəl təmirli, hər bir əşyası ilə bir yerdə satılan 75 kvadrat yaşayış sahəsi olan mənzilimiz çıxıb satışa. Mənzilimiz 6 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Gördünüz bu sahə mənzilimizin salon hissəsidir. 5,5 m 4,5 m 22 kvadratdan çox yaşayış sahəsi var, tam əşyalı satılır. Mənzildə dəyərli izləyicilərimiz, nə görsəniz, əşyalara dair heç bir şey evdən götürülməyəcək. Hətta evimizin 2 kondisioneri var, evin qiymətinə daxil qalacaq. Gözəl bahalı çilçıraqları çır var. Evin qiymətinə daxil qalacaq. Evimiz elə təmir olunub ki, Bütün divar kağızları, döşəmə, mebellərin rəng tonuna qədər bir-birilə uyuşur. Evimizin bu gördüyünüz salon hissəsidir. Salondan isə mətbəx sahəsinə keçid var. Mətbəximiz 14 kvadratdır. Çox böyükdür, rahatlıqla hərəkət etmək mümkündür. Mətbəxdə aid qaz aspirator var, stol-stul var. Mərkəzi istili sistemi var kompleksdə bilirsiniz dəyərli izləyicilərimiz. Hətta qoptsa da faydəlidir. Alan adam hər bir işi görəcək. Alan adamın boyuna müqavilə alqı-satqı müqaviləsi alan adamın üzərinədir. Öz üzərinə götürüb satı satıcı üzərinə götürüb alıcının heç bir xərci çıxmayacaq. Gördüyünüz kimi baxın 14 kvadratlıq yataq otağıdır. Yataq otağı aid hər bir əşya təzədir və hər bir əşya da qiymətə daxil qalacaq. Evə alıb kirayə verənlərin nəzərinə, alıb 350 manat 3 otaqlı evdir, kirayəyə verə bilərlər. 2 yataq otağı, 1 salon, mətbəxdən ibarətdir. Yataq otağında belə kondisioner var, işlək vəziyyətdədir. Hər bir şey demək olar ki, təzədir, hər bir əşyası var və qiymətə daxil qalacaq. Balkon hissəmizdir. 4 kvadratdır və burada balkonumuzun şkafı var, artıq əşyaları yığmaq üçün. 4-cü mərtəbədir. Kompleks gözəl bir yerdə yerləşir. 2 otaq, 1 salon, mətbəx, sanitar qovşaqdan ibarətdir. İndi isə ikinci yataq otağını göstərdim sizə. 12 kvadrat metr ərazisi var. 2 yataq dəsti var, şkafı var. Demək olar ki, hər bir şeyi var bu yataq otağının. Pəncərəsi mətbəxə baxır uşaq yatağı otaqda elə bilirəm heç bir qüsuru yoxdur. Tam təmirlidir, döşəmə laminatdır. İndi isə sanitari qovşağı göstərəm. Baxın, burada da belə giriş qapısı var, paltar yığmaq üçün mebeldir. Evimizdə internet xətti var. O da qalacaq. Dəyərinizə nə görürsünüzsə qiymətə daxil qalacaq. 4 kvadratlıq sanitari qovşaqdır. Döşəmədən nisətmadır. Hər bir aksessuarı yerlidir. O halı möydadır var və burada pərdə sistemi var. Yenə xatırladıram sizə, dəyərli izləyicilərimiz, evimiz 3 otaq 4-cü mərtəbədə 75 kvadrat yataq e, yaşayış sahəsindən ibarətdir. Tam əşyalı satılır. Evdə 2 kondisioner, bütün hər bir otaqların mebelləri qalacaq. Gördüyünüz bu dəstin 5000-ə yaxın qiyməti var. Evin kvadratı 75 kvadrat, qiyməti isə 75.000 manatdır. Real alıcılara cüzi endirim olunacaq. Alqı-satqı müqavilə haqqı isə alıd-satıcının öz üzərinədir. Alıcıya heç bir xərc və yük düşmür. Dəyərinizlə də əzizlər, diqqətinizə və izlədiyiniz üçün sizlərə tə təşəkkür edirik. E